Salam, kanalıma hoş geldiniz. Bugün ev şəraitində bərk qatıq necə çalınır onu hazırlayacağım. Sizin de çaldığınız qatığın bərk alınmasını istəyirsinizsə videomu sona qədər izləyin. Artıq 2 gün əvvəl çaldığım qatığın necə güzel şəkildə tutduğunu görürsünüz. İnek südünün tərkibi 3 hissədən ibarətdir. Yağdan, turşuyan maddələrdən və sudan. Böyüklərin əksəriyyəti təbii süd içə bilmir. Ona görə də qatıq hazırlayıb yemək daha məsləhətlidir. Təzə sağılan inək südünü yanıb yapışmayan dəmir qazana töküb odun üzərinə qoyuruq. Südün daşmaması üçün üzərinə bir taxta qaşıq qoyuruq. Süd qaynamağa başlayanda tez-tez qarışdırırıq. Qaynayan südü 10-15 dəqiqə qarışdıraraq qaynadırıq. Belə qaynatdıqda südün tərkibində olan su qaynayıb buxarlanacaqdır. Qaynayan südü qatıq çaldığımız qazana qaynayan kimi boşaldırıq, ona görə ki, süd soyduqca üzündə qaymaq əmələ gəlir. Südün soyub soymadığını bilməmiz üçün çöçələ barmağımızı südün içərisinə salıb yoxlayırıq. Əgər südümüz ilıqdırsa, demək mayalamaq lazımdır. Südə mayanı nə isti, nə də soyuq halda tökmək olmaz. Əgər isti südə maya töksəniz, qatığınız çürüyə bilər. Soyuq südə maya tökdükdə isə qatığınız tutmaz. 3 litr süd üçün bir dolu xörək qaşığı qatıq götürmək lazımdır. Əgər qatığımızın şirin olmasını istəyiriksə, mayaya bir çay qaşığı şəkər tozu əlavə edirik. Qarışdırdığımız qatıqla şəkər tozunun üzərinə bir azca da süd töküb qarışdırırıq. Hazırladığımız mayanı südün üzərinə yığılmış qaymağı dağıtmadan ortasına töküb yavaşcadan qarışdırırıq. Mayalandırdığımız südün üzərinə qapağını yox, belə bir setka ya da aş süzən qoyub, üzərini qalın bir süfrə ilə bastırırıq. Mayalandırdığımız qatığın üzərini 3-4 saatdan sonra açırıq. Üzərini açanda qazanın hələ də isti olduğunu hiss edəcəksiniz. Üzərini açdığımız qatığın qapağını qoymadan açıq vəziyyətdə soyducuda 30 dəqiqə saxlayırıq. 30 dəqiqədən sonra qazanımızın qapağını qoya bilərik. Çaldığımız qatığa 2 gün ərzində qaşıq vurmadan soyducuda saxlayırıq. Əgər çaldığınız qatığı həmin gün və səhərsi kəssəniz, qatığınız sulanar və yaxşı tutmaz. Əgər siz də mənim verdiyim məsləhətlərə əməl etsəniz, sizin də belə gözəl şəkildə tutmuş qatığınız alınacaqdır. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olub, videolarımı izləyib, bəyənib, yorum yazmağı unutmayın. Hazırlayıb dadan hər kəsə nuş olsun.